eləyəyiz tamaşaçılar və bir qədər öncə birinci saatımızda məlumat vermişdim ki, Azərbaycanın tarix ənənələrini və mədəniyyətini özündə əks etdirən yerli sakinlərin və ziyarətçilərin asudə vaxtının bayram günlərində maraqlı və səmərəli keçirilməsi məqsədi ilə Bayram Qalası günləri keçiriləcək. İçərişəhər Dövlət Tarix Memarlıq Qoruğunda təşkil olunacaq bu günlər 19-26 mart tarixləri arasında. Və elə bununla bağlı həmin belə deyək o bayram qalası günlərində hansı tədbirlər keçiriləcək, özündə nəyə ehtiva eləyəcək, bu il nə ilə fərqlənəcək? Bütün bu mövzular ətrafında studiyamızın qonaqları ilə danışacağıq. Studiyamızın qonaqları isə İçərişəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin Elmi Mədəni Mərkəzinin direktoru Mavinə Səbinə Yadullayeva və İçərişəhər Muzey Mərkəzinin elmi katibi Səadət Ələkbərovadır. Hər birinizi salamlayırıq və qarşıdan gələn bayramınızı təbrik edirik. Təşəkkür edirik. Çox sağ olun. Səbinə xanım, gəlin ümumilikdə başlayaq ki, bu il hansı tədbirlərin keçir? Biz ümumiyyətlə artıq bir adət halına almışıq ki, İçəri şəhərdə hər zaman bayram öncəsi, bayram ərəfəsində tədbirlər keçirilir və bu il həmin tədbirlər sırasında nə yeniliklər olacaq? Sabahınız xeyir olsun. Bəli, düzgün vurguladınız ki, hər il İçəri şəhərdə, qala divarları içərisində həmişə bayram tədbirləri həmişə yer alıb, həmişə bayramın yarmarkaları keçirilib bayram ərəfəsində. Bu il isə 19-26 mart tarixlərində həm Qoşaqala meydanında, həm də Qızqalası meydanında bayram yarmarkaları təşkil olunacaq. Bununla yanaşı daha geniş şəkildə ustad dərsləri həm az yaşlı uşaqlarımız üçün, həm də gənclər, böyüklər üçün özlərini keramikanın boyakarlığında, müəyyən rəssamlıqda sınamaq istəyənlər həmin ustad dərslərində iştirak edə bilərlər. Az yaşlı uşaqlarımız üçün həmçinin Bakı fotoqrafiya evi var, Qoşaqala meydanında yerləşir, tarixi binadadır. Həmin fotoqrafiya evində uşaqlarımız üçün kukla teatrı tamaşaları hər gün, 8 gün ərzində kitab oxuma saatları, həmçinin digər incisənətlə bağlı ustad dərsləri keçirilməsi nəzərdə tutulur. Və 19-20 mart tarixində bayram tonqalı olacaq, hər il olduğu kimi. Bayram tonqalı ilə yanaşı kəndirbazlar, həmçinin qonaqlarımıza fürsət göstəriləcək ki, onlar Bahar Qız Kösə Keçəlindən 20-21 mart tarixlərində şəkil çəkdirsinlər. Onlar Məşədibad personajına rastlaşa biləcəklər. Siz vurguladınız ki, 19-20 mart tarixlərində tonqalı olur. Bəs 21 martda? Hələ ki, nəzərə tutulmuyor. 21-idir. Bəlkə nəzərə tutulur, amma son məlumata görə 19-20 mart tarixlərində. Biz götürərik odunlarımızı, gedərik orada tonqal quraraq. Çünki mən bildiyim qədəri ilə bahar sırf ayın 20-sindən 21-inə keçən gecə təhvil olunacaq. Ona görə 21-i bayramı qeyd edirik. Adətən tonqalı bayram axşamı qalırlar. Ona görə bizdə də xüsusi vurgulanır, bəli, bayram axşamındır. Mən illərdir bu şəhərdəyəm, illərdir içəri şəhərdəyəm, amma hər il o Novruzda Qoşaqalaya ki, belə yaxınlaşırsan, oradan o tüstüləri görürsən, dumanı görürsən, içəridə kəndirvaz, millivanı, o qədər insan belə xoş gəlir ki, Oğuz elinə gedirəm, o dövrə gedirəm. Və əminəm ki, turistlər də bunu çox sevirlər. Ümumiyyətlə, turistlər Azərbaycana, Bakıya gələndə ilk içəri şəhərə gəlir, oranın muzeylə tanış olur və bu çox gözəldir. Və xüsusilə fikrivizcə, Novruz bayramında bu kimi tədbirlərin məhz turistləri hansı səviyyədə cəlb edir marağını? Özünüz də qeyd elədiniz ki, İçəri şəhərin xüsusi bir apavası var. İçəri şəhər, biz Bakı içində daxili bir qala olduğuna görə İçəri şəhər deyirik, amma əslində köhnə Bakıdır, qədim Bakıdır. Bu kəlmə özündə çox şeyə əks elətdirir. Yəni, burada antik dövrdən 20-ci əsrin əvvəllərinə qədər olan çox zəngin, çox qiymətli, çox nadir tarixi abidələr qoruyur İçəri şəhər özündən. Çox zəngin, çox möhtəşəm memarlıq abidələri var, tarixi abidələrimiz var və bura gələn hər bir turistin diqqətini ilk öncə onlar elə axtarış eləyəndə səyahət üçün onlar üçün ilkin çıxan məkan İçəri şəhər olur. Abidələri ilə, muzeyləri ilə, tarixi məkanları ilə və artıq mən 20 ildən artıqdır ki, İçəri şəhərdə çalışıram və bu müddət 29 il olacaq və doğrusunu deyim 30 ilə yaxındır və hər il bunu biz müşahidə eləmişik bu 2 illik pandemiya dövrünü çıxsaq ki, İçəri şəhər
Novruz bayramında xüsusilə bir təmtəraqlı bir şəkil alır. Hər zaman maraqlıdır, amma Novruz bayramında bir ayrı cür gözəlləşir içəri şəhər. Yəni bayram bizim içəri şəhərə yaraşır, içəri şəhərə də bayram yaraşır. Sədət xanım, içəri şəhərdə yetərincə muzeylərimiz var. Bəli. O muzeylərə maraq necədir turistlər tərəfindən? İstər bayram günlərində olsun, istər yəni adi günlərdə? İçəri şəhər həmişə maraqlıdır, istər yerli, istər xarici turistlər üçün. Bizdə dünyanın, yəni dünyanın mədəni irsi siyahısına salınmış abidələr var. Bu, İçəri şəhərin qala divarlarıdır, Qız qalasıdır və Şirvanşahlar sarayı kompleksidir. Və bu dünya tək bizim milli irsimiz deyil, bu abidələr dünyanın irsi hesab olunur. Və içəri turistlərin çox böyük diqqətini çəkir. Bu da bizim təbliğatımızdan da çox asılıdır. Bizim əsas məqsədimiz də abidələrimizi xalqımıza xas olan bu mədəni irsi, o min il öncəyə dayanan Şirvan, artıq 600 ildən artıqdır Şirvanşahlar sarayı möhtəşəm olaraq dayanır yerində. Bu möhtəşəmliyi, bu xalqın, qalib olan xalqın bu möhtəşəmliyini, o qürurlu abidəsini hər kəsə tanıtmaqdır. Və ildən ilə turistlərin sayı biraz pandemiya dövründə az oldu. Amma hal-hazırda əvvəlki yəni adını, sanını qazanmaqdadır içəri şəhər. Turistlər çox gəlir. İçəri şəhərdəki muzeylərin demək olar hamısında olmuşam. Amma bir dəfə olmamışam, çox olmuşam və hər dəfə gedəndə də orada bir başqa yeni detal tapa bilmişəm. Yəni, detal-detal baxanda görürsən ki, əməlli başlı burada tarix yatır. Yaxşı, bəs burada turistlər və yaxud da ki, bizim sakinlərimiz bayram günlərində həmin o burada bir əhval-ruhiyyə ilə bu müzeyləri gəzmək istəsə, qiymətlərlə bağlı necədir vəziyyət? Qiymət artımı nəzərdə tutmuşsunuz ki, Muki, məsələn, Novruz bayramında artım var, yoxsa yoxdur, bu arada danışaq. Təşəkkür edirəm sualınız üçün. İlk öncə vurğulayım ki, muzeylərimiz bayram günlərində də fasiləsiz olaraq işləyəcək. Nəinki İçəri şəhərdəki Şirvanşahlar, Qədim Yeraltı Hamam Muzeyi, Qız Qalası, həmçinin Qala Etnografik Tarix Muzeyində tarix qoruğunda yerləşən 3 muzey fəaliyyət göstərəcək. Bayram günlərində səhər saat 10-dan axşam 7-yə qədər. Baxmayaraq ki, fasiləsiz olaraq fəaliyyət göstərəcəklər, amma qiymət artımı nəzərə tutulmur. Bayram günlərində yerlilərimiz üçün 2 manatdan, yerli sakinlərimiz üçün və Azərbaycanlı vətəndaşlar üçün 2 manatdan giriş haqqıdır. Və düşünürük ki, uşaqlar da 1 manatdır, səhv eləmirəm. Məktəblər üçün 20 qəpikdir hal-hazırda. 20 qəpikdir. Bəli, bəli, tələbələr üçün 1 manatdır. Və hal-hazırda bizim müşahidlərimiz onu göstərir ki, ölkədə yerli sakinlər üçün, yəni Azərbaycanlı vətəndaşlar üçün ən ucuz dünya səviyyəli muzeylər bizdədir. Bəs turistlər üçün bu hansı qiymətlədir? Turistlərimiz üçün Şirvanşahlar Muzeyi 15 manatdır, Qız Qalası da həmçinin. Qız Qalası da 15 manatdır, aha. Mən istərdim, biz bir qədər bayram qalası günlərindən danışaq. Siz vurguladınız ki, burada müxtəlif əyləncələr təşkil olunacaq və s. Ümumiyyətlə, bu günlər, yəni yarmırqalar orada var və s. Bunlar saat neçədən neçəyəcə fəaliyyət göstərəcəklər, hansı tarixlərə əhatə edəcəklər? 19 mart tarixindən İçəri şəhər qala qoruğu içərisində, yəni Qoşa Qala meydanında yarmırqalar, çadırlar qurulur. Və səhər saat 10-dan axşamına kimi 26 mart tarixinə qədər qonaqları gözləyir. Əsasən qida stendləri olacaq, əsasən təbii ki, suvenirlərlə yanaşı, amma daha əksəriyyəti, yəni qida və içki təşkil edəcək. Qala qoruğundakı bayram şənlikləri isə 17 mart tarixinə, yəni 5-ci gündən 22 mart tarixinə kimi davam edəcək. Orada saat 12-dən başlayıb, burada isə İçəri şəhərdə Qoşa Qala meydanında səhər saat 10-dan axşam 10-a kimi. Şübhəsiz ki, bu günlərdə, bu Novruz günlərində böyük insana izdiham olacaq, orada insanların axını olacaq. Amma burada bir məsələ var ki, belə bir tədbirlərdə, xüsusilə təhlükəsizlik tədbirlərdə önəmli olmalıdır. Bundan bağlı hansı işlər görünüb, hansı tədbirlər alınıb? Çünki mən düşünürəm ki, nəinki bayram tədbirində, yəqin ki, siz vurguladınız bir neçə dəfə İçəri şəhərdə olursunuz, Qoşa Qala divarlarından, ümumiyyətlə İçəri şəhərin divarlarından girdiyiniz anda mühafizəni hiss eləyə bilirsiniz, yəni orada mühafizə postları yerləşib. Yəni, nəinki bayram tədbirlərində həmişə bu bizim gözmüncüğümüz kimi olduğuna görə, UNESCO əhəmiyyəti olan bir ərazi olduğuna görə təhlükəsli birinci yerdədir. Amma yəni nəzərə alsaq ki, məsələn, orada artıq ciddi sıxlıq olur, hətta adım ata bilmirsən, burada təhlükəsizliyə. O nəzərə alacaq, bəli, təhlükəsizliyi 2 qat və bəlkə də 3 qat artırlar. Bəli, bu belədir, bir şeydə nəzərə alaq ki, yəni biz qeyd elədik ki, bayram günlərində işləyəcək istirahətsiz olaraq.
bu tek bayram günlerinde değil. Mesela İçeri Şehir Qoruğu ərazisindeki bütün muzeyler, bura ait Şirvanşahlar Sarayı kompleksi, Qız Qalası, Yeraltı Hamam, bizde parklar var, diğer abideler, fotoğrafya evi. Bütün bu bizim muzey ekspozisyalarımız il ərzində, istirahat günü olmadan, bütün bayram günlerinde fasiləsiz olarak işlemekte. Ne vaxt istəsiniz gəlib, gəzib, görə bilərsiniz? Ziyaretçimiz ne vaxt ürəyi istəsə, bizim ekspozisyaları gəlib ziyaret edə bilər.